Vaxtın xeyir olsun, Kırdalanda Ağ Parkın arkasında. Üç otaqlı ev çəkib təqdim edirik sizlərə. Qonaq otağından başladık və pəncərəsi öz həyətinə baxır. Kom istemirə təchiz olunmuş qoşa daşla inşa olunmuş evdir. Keçək digər otaqlarla tanış olaq. Yataq otaqlarından biri ölçüləri kifayət qədər normal ölçüdədir. Dəhlizin ümumi görünüşü. Digər yataq otağı. Mətbəx hissəni də göstərək. Bura isə evin mətbəx hissəsi. Mebel quraşdırıldıqdan sonra istirahət etmək üçün yeri qalır. Və sonda sanuzel. Tam təmirli. Qiymət 34.000 manata təklif olunur. Əlavə nə suallarınız varsa buyurub zəng edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.